Bizdə kişi, qadın fərqi yoxdur. Günümüz budur. Odun daşımaq, odun təmizləmək. Gündə 2-3 araba odun yandırırıq. Bura Qax rayonunun dağlar qoynunda yerləşən Qum kəndidir. Kənddə ilin bütün fəsillərində qazın olmaması sakinləri lap çətinə salıb. Yanacaq kimi isə odundan istifadə etmək lazım gəlir ki, onun da bir maşını 300 manatdan çox xərc aparır. Nəzərə alsaq ki, şimal-qərb bölgəsində şaxtalı qış günlərinin sayı çox olur, o zaman bir maşın odun qış fəslinə kifayət etmir. Azı 3 maşın odun almalısan ki, bu da hər ailənin büdcəsinə uyğun gəlmir. Bir iş də var ki, meşələrdən odun gətirmək də qadağandır. Çarəsiz qalan sakinlər isə həyətlərindəki ağacları kəsməli olurlar. Bizdə əsas problem qaz problemidir. Yəni odun yoxdur. Bu yox dərəcəsində. Yüngül ailə 1000-1500 manatlıq odun qış-qışın hazır gəlir. Hələ ekonomiya eləyən vəziyyətdir də bu. Mən özüm şəxsən ekonomiya eləyən vəziyyətdə 500 manata şey almışam, o fındığın belə almışam. 2 reys odunda ən aşağısı 300 manat hər reysi. Elə 1500 manat mən yandım. Elə ailə var, 3 ailə, 4 ailə var bir yerdə. Çırpı ilə o şey yandı, qış keçirilə bir babat. Problem bizim əzəldən həll olmalıdır. Güya ki, qaz çəkiləndə quma qaz çəkilirdi. Turba da gətirib tökdülər, onu hara elədilər. Necə elədilər, onu bilən eləyən yoxdur. Qazın olmamağı o problemlər yaradır, odundur, meşələr hamısı qoruqdur. İcazə vermirlər oduna, cəmaət çətinlik çəkir. Hər il söz verirlər ki, qazı çəkəcəyik, heç nə də ortalıqda yoxdur. Biz də qalırıq elə də. Həmişə oradan, buradan tapıb cəmaət fındığım bəbəl yandırıq, odunda elə də od baxasını alırıq. Çox çətinlik çəkirik. Qışda qar həmişə olur, bizim lap hələ kəndin başındayıq evlərimiz. Orada da çox çətindir. Körpələr olan yerə 2 reys. Yine biraz aile balaca olanda 2 reis. Daha orada bir 650'ye çıkar hiç olmaz. Təkcə qışı, Bəli. Təkcə bu 3-4 ayda. yayda da. Yayda da yani odun mütləq gedir. Mütləq. Qaz yoxsa odun işlətəcək. Hayır, nə işlətəcək? Ona görə vəziyyətimiz biraz ağırdır, çətindir. Müraciət eləmədiyimiz yerdə qalmayıbdır. Məsələn, burada yığıldılar, dedilər, Bakıya yazın. Yığıldıq 150-200 nəfər. Hamımız qol çəkdik. Bir ildən çoxdur, heç xəbər də olmadı yenə. Qum kəndinin 2100 nəfər sakini var. Ən qədim yaşayış məskənlərindən biri hesab edilən bu kənd Qax şəhərindən sadəcə 3 kilometr məsafədə yerləşir. Ancaq belə yaxın məsafədə yerləşməsinə baxmayaraq, kənd heç vaxt mavi yanacaqla təmin olunmayıb. Kəndin qaz problemi ilə bağlı Azərqaz İstehsalat Birliyi ilə əlaqə saxladıq. Qurumun mətbuat katibi Eldəniz Vəliyev bildirdi ki, SOCAR Azərqaz İstehsalat Birliyi olaraq regionların qazlaşması prosesini davamlı olaraq həyata keçiririk və bu proseslər birliyin öz imkanları, resursları hesabına həyata keçirildiyindən mərhələlik prinsipi burada qorunur. Bu baxımdan Qax rayonunun söz gedən kəndin qazlaşması da növbəti mərhələlərdə nəzərdə tutulub. Necə deyərlər, minə dözən, min birə də dözər. Əsas odur ki, icra olunan layihə nəticəsində mavi yanacaq üzünə həsrət qalan Qaxın Qum kəndinin sakinlərinin də üzü güləcək. Bəli, soyuyan havalar qış qayğılarını da özü ilə gətirir. Əsasən də dağlıq rayonlarımızda belə qayğılar daha çox nəzərə çarpır. Çünki bəzi kəndlərimizdə hələ də təbii qazın olmaması kənd sakinləri lap çətinə salır. Belə kəndlərdən biri də Qax rayonunun Qum kəndidir. İzləyək. Sakinlərin bəziləri odun tapa bilmədiklərindən belə çırpı ilə qışı başa vurmaq məcburiyyətindədirlər. Qum kəndində yay aylarında qaz problemi bir o qədər özünü bir üzə verməsə də, havalar soyuduqca kəndlini düşünməyə vadar edir. Çünki qışdan yaza çıxmaq üçün əməlli başlı vəsait tələb olunur. Yanacaq kimi bərk yanacaq növü olan odundan istifadə etmək lazımdır ki, odunun da bir maşını 300 manatdan baha başa gəlir. Nəzərə alaq ki, şimal-qərb bölgəsində şaxtalı qış günlərinin sayı çox olur. Ona görə də bir maşın odun qış fəslinə kifayət etmir. Ən azı 3 maşın odun lazımdır ki, bu da kəndliyə 1000 manatdan baha başa gəlir. Minimum 3 maşın odun istəyir bizə. Hələ bu arada biz balon qazından da istifadə edirik. Odun gətirə bilmirik. Aldığımız qaz balondakı sərf eləmirik. Odun yoxdur, qaz yoxdur, su yoxdur. Uşaqlar soyuqdan əsirlər. Odun tədarükü görə bilmirik, imkanımız yoxdur. Kəndin qaz problemi ilə bağlı Azərqaz İstehsalat Birliyi ilə əlaqə saxladıq. Qurumun mətbuat katibi Eldəniz Vəliyev bildirdi ki, SOCAR Azərqaz İstehsalat Birliyi cari ildə 114 kənd və yeni yaşayış masivinin qazlaşması prosesini həyata keçirir. Yəni işlər yekunlaşmaq üzrədir. Növbəti il, yəni 2023-cü ildə
140-dan bir qədər artıq kənd və yeni yaşayış masivinin qazlaşdırılması nəzərdə tutulur. Sözü gedən Qax rayonu Qum kəndinin də qazlaşması 2023-cü ildə, yəni növbəti ildə qazlaşacaq ərazilərin yaşayış məntəqələri siyahısına daxil edilib. İlkin Piranov, Nüşabə Hidayət qızı, Space, Qax. Qaz yox, odun yox. Qışdan necə çıxaq? Qaxın Qum kəndinin sakinlərini bu sual düşündürür. Düşündürdüyü qədər həm də narahat eləyir. Sakinlərin mavi yanacaq problemi həllini tapacaqmı? Qaxın Qum kəndinin sakinləri üçün payızın gəlişi qayğıların 2 qat artması deməkdir. Çünki kənddə mavi yanacaq yoxdur. Evlərini soba ilə qızdıran sakinlər odun tapmaq sarıdan da çətinlik yaşayırlar. Neçə illərdir biz qaza həsrət qalmışıq. Fındıq qabığını yandırırıq. İndi onu da əlimizdən alıblar. Bax, o görürsünüz bu yaxında odunumuz yoxdur. Uşaqlar da soyuqda qalıblar. Sakinlərin sözlərinə görə bir maşın odun 300-350 manata başa gəlir. Bu qiymət də onlar üçün sərfəli deyil. Hər ayda bir maşın belə odun yandırır. İndi belə soyuq qış olanda daha da çox. Yəni bir sezona, bir qışa bizə gəlib 1500, 1200 belə gəlib odun çıxır. Şabalıqdan, qozdan fındıq olur, olan pulu da qoyuruq ora, oduna. Payız ayıdır, oktyabr ayı gəlibdi, incidən soyuqlar düşüb. Evdə tək maaş alan özüməm. Yoldaşım da Qarabağ veteranıdır, 80 manat təqaüd alır. 300 manat oduna indi 300 manatdır. Onu oduna verdim, bizim qalan xərclərimiz. Sabah bir gün qar düşdü. Çox çətindir. Qaz olmasa mümkün deyil. Söhbət zamanı öyrəndik ki, sakinlərə bu ilin martına kimi qaz xəttinin çəkilməsinə dair söz verilib. Lakin artıq ilin sonuna yaxınlaşsaq da kənddə bu istiqamətdə heç bir iş görülməyib. Məsələyə Qum kənd icra nümayəndəliyi və Qum bələdiyyəsindən münasibət almağa çalışdıq. Təəssüf ki, qapısını döydüyümüz hər iki idarədə səlahiyyətli şəxslərdən heç kim tapa bilmədik. Üstəlik, məlum oldu ki, rayon icra hakimiyyətində qeydiyyata alındıqdan sonra onların razılığı əsasında ərazidə çəkiliş edə bilərik. Yerli qurumların bu süründürməçiliyini bir kənara qoyub Azərqaza sorğu göndərdik. Bu dəfə isə aldığımız cavab belə oldu. 2024-cü ilin kapital qoyuluşu planına Qum kəndi də daxil edilib və yaşayış məntəqəsinin növbəti ildə qazlaşması ilə bağlı konkret addımlar atılacaq. Ümid edək ki, bu dəfə verilən vədə əməl olunar. İllərdir qaz sarıdan əziyyət çəkən Qum kəndinin sakinləri nəhayət növbəti soyuq ayları isti evlərində keçirərlər. Rasim İslamov, Bəxtiyar Atayev, Aysən Ələkbərova, İTV Xəbər, Qax. Neçə illərdir söz verirlər ki, qaz çəkiləcək, hər ildə cəmaata alırlar, hər il. Salam aleykum, Lətif müəllim. Bu qaz barəsində bir sual vermək istəyirdim. Bu Qum kəndinə, yəni neçə ildir ki, söz verilir ki, qaz çəkiləcək, amma ki, hər ildə baxıram ki, yəni çəkilmir də, yalan məlumatdır. Valla illərdir ki, o söhbət var, amma hələçilik yoxdur. Yəni 31 yaşım var, hələ 20 ildə o sözü eşidir ki, qaz çəkiləcək, amma yoxdur. Yəni bu təkcə Qumda deyil, bu dağətəyi kəndlərin əksəriyyətində, ümumiyyətlə Qaxın 58 kəndinin 31-ində qaz yoxdur. Yəni, təbii qaz ümumiyyətlə çəkiləcək, hər dəfə çəkiləcək, amma hələçilik bəlkə də Respublikada qazlaşdırma barədə ən geridə qalmış rayondur Qax. Bir də bir sual da verim. Yəni kəndcə neçə manata başa gəlir bir maşın odun? Bir maşın odun biletlə alınır. Biletin kubu 25 manatdır. Təxminən maşına da 5-6 kub odun gedir. Yəni 4-6 kub odun gedir. Yəni təxminən 150 manat təkcə bunun biletidir. Bunun nəqliyyat xərci var, bunun doğramaq, gətirmək. Yəni belə deyək də kəndçiyə odun gəlir 230-250 manata bir maşın üçün. Yəni kənddə də ki, ən aşağı, ən az yandıran 2 maşın, 3 maşın odun yandır. Hətta 4-5 maşın odun yandıran evlər var ki, o da ki, körpə varsa təbii ki, isinmək üçün daha çox odun lazım olur. Bu təkcə isinmək üçün deyil, bu həm yemək pişirmək üçün, hamam üçün, həyətdə ocaq üçün, yəni bunlar hamısı odunla lazım olur, odunla istifadə olunur. Qaz çəkilsə həmin üçün kəndçinin rahatçılığı təmin olunur, daha rahat olur. Daha rahat olar, niyə? Məsələn, bizim kənddə təxminən Qum kəndində Çınarlı kəndi ilə bir yerdə
650 yaxın ev var. İndi 650 evi 2 650 maşın ev, odunla 2 maşınla hesablayanda bu minlərlə ağac eləmək, təxminən bəlkə də kuba ilə hesablayanda evet 3000 kub odun eləyir. Bu bir ağacdan bir kub olmur. Belki bir kub olur, belki bir kub yarım olur ama yani bu belki de ildə bir 10.000 ağacın məhvidir. Hələ bəlkə çox olar, az olmaz. belə olduqca da meşə zolaqları məhv olur. Təbii ki, meşə məhv olur, ağciyərlərimiz məhv olur. Yəni indi bəlkə də hiss eləmirik, amma ümumiyyətlə meşələrin sıxlığı nə qədər azaldıqca oksigen Həm də mən suyun azalmağını Təbii ki, çayda suyun gördüm. azalmağı, dağda nə qədər ağac çox qırılarsa, o çünki qışda, o payızda o suyu yığır canına, yazda buraxır ağaclar. Daha doğrusu ağaclar canına çəkir, sonra buraxır. Yəni bu bütün bu kənddə o çaydan istifadə edir. Təbii ki, həm içməli su, həm Bostanlarını, suvarılma bağlarını. suyu, hamısı yəni Ardava çayının hesabınadır. Yəni bu problem təkcə bizim kənddə deyil. Yəni onların adlı siyasi ilə də oxumaq olar ki, hansı kəndlərdə yoxdur deyə qaz. Ümumiyyətlə dağətəyi kəndlərdə qaz ümumiyyətlə yoxdur. Və bir məsələ də var ki, bizim ən acınacaqlı vəziyyətdə kəndin olur ki, kəndin əksər dağlar hissəsi, dağların əsas hissəsi İlsu qoruğun ərazisinə düşür. Təbii ki, bu da qoruq təkcə bir dənə Meşə Xalq Təsərrüfatı İdarəsinin balansında olandan odunu tədarik etmək mümkün deyil, məcbur qonşu kəndlərdən gedib odun gətirirlər. İndi bir söz deyim, mənim özüm də yəni meşələrin qırılmağının əleyhinəyəm. Yəni kəndçini də burada qınamaq olmaz, heç kimi qınamaq. Çünki əgər qaz olmasa bu cəmaət nə ilə isinməlidir? Yəni qış da burada çox sərt keçir. Yəni -5 dərəcəyə kimi düşür. Oktyabr ayından bizdə sobalar yanır da. Oktyabrdan ta marta, martın sonuna kimi hətta. Yəni bu zərurətdir, məcburiyyətdir. Yəni heç kim soyuqdan donmaq istəməz və yaxud da heç kim. Əlbəttə ki, həm də odun yandırmaq daha çətindir. Təbii ki, odunu gətirirsən, onun yarılması var, onun yığılması var, onun tozu var, onun torpağı var. Biz onların hamısını da